Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin 100 illiyinə həsr edilən 1-ci Türk Dünyası Mədəniyyət Forumu 2 gün ərzində Şuşada davam etdi. Panellərdə maraqlı mövzular müzakirə edildi. Türk dünyasının görkəmli mədəniyyət xadimləri, mütəxəssisləri, Türk mədəni irsinin təmsilçiləri məhz burada yığışaraq həm ortaq Türk mədəni irsi ilə bağlı, həm də dil və ədəbiyyat sahəsində çox maraqlı və vacib müzakirələr apardılar. Bunu jurnalistlərə açıqlamasında Mədəniyyət Naziri Adil Kərimli deyib. 1-ci Türk Dünyası Mədəniyyət Forumunun sonunda Şuşa bəyannaməsi qəbul edildi. Bütün forumun iştirakçıları tərəfindən və onların təşəbbüsü ilə Şuşa, tarixi Şuşa bəyannaməsini qəbul etdilər. Və Şuşa bəyannaməsinin əsas vacib istiqamətlərindən biri ondan ibarətdir ki, bu platforma olaraq Azərbaycan tərəfinin təşəbbüsü ilə təqdim edilmiş bu platforma dayanıqlı bir formata çevrilsin, 2 ildən bir təşkil edilmiş olsun və artıq növbəti dəfə başqa bir ölkədə təşkil edilməsi nəzərdə tutulacaqdır. Bu təşəbbüsün və bu imkanın yaradıldığına görə Azərbaycan Qasının Prezidenti Cənab İlham Əliyev öz təşəkkürünü bildirdilər bütün forum iştirakçıları və eyni zamanda Türk Soyun rəhbərliyi. Adil Kərimli qeyd edib ki, forum çərçivəsində Türk Soyun gələcəkdəki fəaliyyəti və daha da möhkəmlənməsi üçün mütərəqqi qərarlar qəbul edilib. Xüsusilə də ortaq mədəni məhsulların istehsalı istiqamətindəki qərarların qəbulu önəmli idi. Eyni zamanda Azərbaycan tərəfinin təşəbbüsü ilə ortaq bir filmin çəkilişi üzərində də bir qərar qəbul edildi və bu da artıq düşünür ki, həm Türk mədəniyyətinin təbliğ edilməsində, ortaq Türk mədəniyyətinin təbliğ edilməsində, insanların bir-birinə yaxınlaşdırılmasında, Türk xalqlarının bir-birinə yaxınlaşdırılmasında xüsus önəm kəsb edəcəkdir. Və bu qərarlardan biri də artıq sizin də iştirakınızla bəyanat elan edildi və o bəyanatın əsas bəndlərindən biri o idi ki, məhz ortaq film istehsalı həyata keçirilmiş olsun. Nazir həmçinin diqqətə çatdırıb ki, Şuşada, Türk dünyasının mədəniyyət paytaxtında bu cür tədbirlərin keçirilməsi bütün Türk dünyasına önəmli bir mesajdır.